Salam Azərbaycan xalqı. Qazax şəhəri Əhməd Seydov 46 Tövbə məscidi. Bu gördüyünüz məscid neçə vaxtdır ki tikilib, müəyyən inşaat işləri qalıbsa da, maddi imkanlar nəticəsində, amma bu gün bu məscidin rəsmiləşməyinə, sənədləşməyinə imkan vermirlər. Bəzi qurumlardan deyirlər ki, icazə verilmir. Dini qurumlardan Siyavuş tərəfindən. Mən bugün bu video vasitəsilə sizə müraciət edirəm. Allah xatirinə, İslam xatirinə, şəhidlərimizin ruhu xatirinə, ey Azərbaycan xalqı, bu videonun ictimailəşməyində, media dairələrinə çıxmağında, eşidilməyində vasitəçi olun, paylaşın, bəyənin, kim bu ictimailəşsin. Buna baxmayaraq ki, bu deyilən vitse prezidentinə, prezidentə yazılıbdır, Rövşən tərəfindən bizim kim vəkil var, baxmayaraq ki, sənədləşmir, axund göndərilmir, xahiş edirik. Bugün bizə buradakı olan bu təzyiqlərə rəsmiləşməyinə Azərbaycan xalqı şəhid, dərin ruhu xatirinə, İslam xatirinə, Allah xatirinə, Peyğəmbər xatirinə köməkli eləyin. Bunu paylaşın ki, bu ictimailəşsin, qurumların qulağına çatsın, bizə azadlıq verilsin, qeydiyyatdan keçsin, sənədləşsin, axund gəlsin. Sizdən artıq dərəcədə xahiş edirəm, ey qeyrətli xalqım, ey talışlar, ey ləzgilər, talış xalqı, cənub cəmhadı din sevəndir, din təəssüf keşidir, Rusiyada olan azərbaycanlılar, dünyanın hər yanında olan azərbaycanlılar, müsəlmanlar, köməklik eləyin. Artıq dərəcədə xahiş eləyirəm, Allaha xatir, sizdən xahiş eləyirəm ki, bunu bəyənin, paylaşın, ictimailəşsin, bu Qazax Tövbə məscidi rəsmiləşsin, azadlıq verilsin. Bugün dinimizə bizim təzyiq var, imkan vermirlər, bilinmir nə kimin əlidir, nəyin əlidir. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Çox minnətdaram, əziz xalqım. Sizdən dəstək gözləyirəm. Allah köməyiniz olsun. Allah sizi var eləsin.